Kinolarda və gündəlik danışıq dilində eşidilən gana və ya wanna tipli ifadələr ingilis dilini təzəcə öyrənməyə başlayanların çaşqınlığına səbəb olur. Bu sözlərin tərcüməsini lüğətdə axtarıb tapmaq istəyəndə isə lüğətdə bu sözlər ortaya çıxmır və nəticədə çaşqınlıq daha da artır. Əslində isə bu sözlər bəzi sözlərin qısaldılmış formalarıdır və bu qısaldılmış formalar gündəlik danışıq dilində çox istifadə olunur. Qeyri-rəsmi sayılsalar da çox istifadə olunurlar. Məsələn, gonna, going to ifadəsinin qısaldılmış variantıdır. Söz o qədər sürətlə və diqqətsiz şəkildə deyilir ki, going sözü gonna kimi tələffüz olunur. Digər qeyri-rəsmi formada gündəlik danışıq dilində çox işlənən ifadələrə baxaq. Məsələn, give me. Give me tez şəkildə deyiləndə give me kimi tələffüz olunur. Give me. Gördüyümüz kimi give me, give feilindəki v düşdü və o m ilə əvəz olundu. Tez deyiliş nəticəsində. Don't give me that rubbish. Bu zibili mənə vermə. Can you give me a hand? Mənə kömək əlini uzada bilərsən, mənə kömək edə bilərsən. Going to ifadəsini çox məşhur mahnılardan birində, yəqin ki, siz də eşitmisiniz. Elə mahnının adı belədir. Nothing gonna change my love for you. Yəni, mənim sənə olan sevgimi heç nə dəyişməz, dəyişməyəcək. I'm not gonna tell you. Yəni, sənə deməyəcəyim. What are you gonna do? Sən nə edəcəksən? Nə etməyə planlaşdırırsan? Have got a ifadəsinin qısaldılmış forması gota, bəzən isə gata, qara kimi də tələffüz oluna bilir. I've got a gun. Yəni, mənim silahım var. I've got a gun. Uzun şəkildə belə olacaqdır. Daha sonra isn't it ifadəsinin qısa forması init. Init formasında eşidə bilərsiniz. That's smart, init. Yəni isn't it sözündəki s hərfi, yəni z səsi daha doğrusu düşdü, oldu init. Init strange. Yəni bu qəribə deyil. Əgər bu qaydaları bilməsək, onda düşünərək ki, bu yəqin başqa bir sözdür, ifadədir, biz bunun tərcüməsini bilmirik. Halbuki, sadə, gündəlik istifadə olunan ifadələrdir, sadəcə olaraq qısaldılmış formalarıdır. Daha sonra kind of ifadəsinin qısa forması kinda. She's kinda cute. Yəni, o mehriban biridir. Əsas onu nəzərə almaq lazımdır ki, bu tipli, sürətli danışıq əsasən dostlarla, yəni bu tiplə qısaldılmış forma yalnız dostlarla istifadə olunur daha çox və qeyri-rəsmi formada, yəni rəsmi formada bu cür əslində istifadə olunmur.